Hər vaxtınız xeyir. Mən Leyla Sentyabrın 30-na olan hava proqnozunu təqdim edirəm. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənir. Şimal-qərb küləyi ara-bir keçirənəcək. Havağın temperaturu gecə 18-20, gündüz 24-27, Bakıda gecə 18-20, gündüz 25-27 dərəcə istiləcək. Atmosfer təzyiqi 760 mm cıvə istunundan 764 mm cıvə istununa yüksələcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Gecə və səhər saatlarında duman alacaq, mülayim qərkliyə əsəcək. Havanın temperaturu gecə 15-20, gündüz 28-33, dağlarda gecə 5-10, gündüz 15-20 dərəcə isti olacaq. Hava şəraitindən asılı olmayaraq gününüzün hər zaman xoş keçməsi diləyirəm. Sağ olun, salamət qalın. down.